Vidadi Məhərrəmoğlu Məhərrəmov 1947-ci il may ayının 15-də Goranboy rayonunun Xangərvənd kəndində anadan olub. Orta məktəbi Xangərvənd kənd məktəbində bitirib. Ali təhsilini Gəncə Pedaqoji İnstitutunda alıb. Əmək fəaliyyətinə 1975-ci ildə Kəlbəcər rayon Şurtan kəndində müəllim kimi başlayıb. Əvvəlcə məktəbin direktoru, sonra isə kənd soveti sədri olub. Daha sonralar isə şəhər sovetinin sədri vəzifəsinə təyinat alıb. Bir müddət bu vəzifədə işlədikdən sonra Kəlbəcər rayon İcraiyyə Komitəsinin müavini vəzifəsinə gətirilib. 1986-1988-ci illərdə Bakı Ali Partiya Məktəbində təhsilini davam etdirib. Təhsilini bitirdikdən sonra Kəlbəcər rayon İcraiyyə Komitəsinin sədri vəzifəsinə təyin olunub. Bundan sonra isə rayonun ikinci katibi vəzifəsinə qədər yüksəlib. Sovet hakimiyyəti dağıldıqdan sonra rayonun yol tikinti trestinin rəisi vəzifəsində çalışıb. Kəlbəcər rayonu işğal olunduqdan sonra icra başçısının birinci müavini vəzifəsinə təyin olunub. Bu vəzifədən bir müddət sonra regional yol yaşıllaşdırma trestinin rəisi olub. 2006-cı ilin sentyabr ayında isə Kəlbəcər rayonunun icra başçısı təyin olunub. 2013-cü ilin mart ayına qədər bu vəzifəni icra edib. Vidadi Məhərrəmoğlu Məhərrəmov 2022-ci ilin noyabr ayının 1-də vəfat edib. Biz ailədə 5 evlad olmuşuq, 4 qardaş, bir bacı olmuşuq. Atam kolxozda işləyirdi, o vaxtı zəhmət hesabdar deyirlər o sahədə. Anam isə Xangərvənd kənd orta məktəbində müəllimə işləyib, 45 il. Atam 2-ci Dünya Müharibəsinin iştirakçısı olubdu. O 5 evladın bizim hamımız ali təhsil almışıq, oxumuşuq. Sonra böyük qardaşım Bakı şəhərində işləyirdi. O ticarət sahəsində müxtəlif vəzifələrdə işləyirdi. Nofəl burada kəndimizdə o vaxtı kolxozda Azad Partiya Təşkilatının katibi idi. Amma bir qardaşım da Vidadi müəllim də təyinatla Gəncə Pedaqoji Universiteti bitirdikdən sonra Kəlbəcər rayonuna təyinatla göndərildi. Onun o təyinatla ora getdiyi vaxtları siz nə cür xatırlayırsınız? Mən səmimi, çox gözəl xatırlayıram. O vaxt ki, həyat bu qədər belə inkişaf eləməmişdi. O yadımdadır ki, səhər-səhər rəhmətli anam onun bir dəst yorğan döşəyini yığdı. Olduğu kimi deyirəm. Bu Gəncə isti su avtobusu var idi. Kəndimizdən keçir. Sənədlərini də götürdü. Olan o vaxt ki, o əşyalarını da, yorğan döşəyini də götürdü, getdi Kəlbəcər rayonuna. Kəlbəcər rayonunda o vaxt ki, o təhsil şöbəsinin müdürünün adını bilmirəm, onu qəbul elədi, onu Şurtanda o məktəbə müəllim göndərdilər. Həmin kənddə bir az müddət işləyəndən sonra onu orada qoydular. O vaxtı deyirlər kənd sovetinin sədri. Sonra Vidadini gətirdilər Kəlbəcər
şəhər sovetinin sədri işlədi. Ondan sonra orada yenə də müxtəlif vəzifələrdə ikinci katib işlədi, rayisbalkom işlədi bir müddət. Sonra bu Kəlbəcər rayonu ki 1992-ci ildə oradan Kəlbəcər rayonu boşaldılanda gəldik elə kəndimizə. Kəndə gəldi, yenə də onların deməli o qaşqın düşərgəsi, rayonun rəhbərliyi Gəncə şəhərində yerləşirdi. Gəncə şəhərində yenidən fəaliyyətə başladı. Bir müddətdən sonra icra hakimiyyətinin başçısını dəyişdilər. Yeni gələn icra başçısı Vidadi müəllimi işdən azad elədi. Vidadi müəllim bir müddət doğrudan da işsiz qaldı. Elə kəndimizdə yaşadı. Kəlbəcərdə olan vaxtı bizim Dədə-baba Xanqərvənd kəndində yuxarıda Dədə-baba yurdumuz vardı. O dövrdə orada ona biz ev başlatdıq özünün köməkliyi ilə. Gəldi bir müddət kəndimizdə yaşayandan sonra Allah rəhmət eləsin Qəmbər müəllimə. Qəmbər müəllim həmişə çox yüksək Vidadi müəllimə orada qayğı göstərib. Hətta onu deyə bilərəm ki, Qəmbər müəllim rayisbalkom işləyəndə Vidadi müəllim xeyli müddət onda müavini işləmişdi. Nəysə bir müddətdən sonra yenə bu hakimiyyət ki dəyişmişdi. Sonra məsləhət oldu ki, Vidadi müəllim bu yaşıllaşdırmada işləyirdi. Ondan sonra Kəlbəcərin icra hakimiyyətinin başçısı dəyişdirilməli olar. Mən eşitdiyimə görə cənab prezidentimiz göstəriş verir ki, ora layiqli bir səmimi insan kadr lazımdır. Onda Vidadi müəllimin necə deyərlər, sənədlərini göndəriblər. Ona yəqin ki, ağsaqqallar məsləhət bilibdi. Cənab prezidentimiz o vaxtı Vidadi müəllimi qəbul eləyib. Çox yüksək səviyyədə, çox səmimi insandır. Rəhmətli danışırdı ki, məni qəbul eləyəndə bir neçə dəfə ki, mənim adımı çəkdi, mən ayağa qalxırdım. Axırda deyir, cənab prezident qalxdı ayağa, çiynimdən bastı ki, Vidadi müəllim, mən səninlə otur günə, durma günə, mən səninlə Kəlbəcər haqqında danışmaq istəyirəm. Mən talih elə gətirib ki, cavan vaxtı mən Kəlbəcərdə olmamışam. Amma bugün bu mənfur düşmənlər ümumiyyətlə Kəlbəcəri vermək istəmirlər. O Kəlbəcərdə nələr var? Vidadi müəllim rəhmətli deyirdi ki, mən orada olan bulaqlardan, neçə rayonun orada qışlağı olmağı, yaylağı olmağı, Kəlbəcərdə olan qızıl yatağı, orada olan çıxan daşlardan, nə bilim bulaqlardan, o haqda deyir, hətta 35 dəqiqə cənab prezident mənimlə söhbət elədi, çox səmimi qaydada. Deyir, yekunda mən cənab prezidentə dedim ki, cənab prezident, mən həmişə o cəmaatın xeyrində, şərində iştirak eləmişəm. Mənə deyir, köndü dedi ki, Vidadi müəllim, indi daha çox işləyinən, daha çox iştirak eləyinən o əhalinin xeyrində, şərində. Ümumiyyətlə, deyir, mən qalxanda da dedi ki, Vidadi müəllim, mən səni bugündən təyin elədim Kəlbəcərin icra başçısı. İndi məlum məsələdir, mənim qardaşımdır, mən o haqda tərif deyə bilmərəm. Amma mən özüm yox, şəxsən də indi həmişə cəmiyyətin içində olmuşuq. Hələ mən eşitməmişəm ki, o 52 min o vaxt əhalisi vardı Kəlbəcərin. Bir nəfər Vidadi müəllim haqqında desin ki, bizim üçün belə qobud hərəkət elədi, yəni nədir. O cəmaatla həmişə bir oldu. Cənab prezidentin bütün tapşırıqlarını yerinə yetirdi ki, o demək olar ki, əsl həqiqətdə cənab prezidentimiz dediyi kimi, o Kəlbəcər əhalisinin xidmətçisi oldu o işlədiyi müddətdə. Bugün də mən çox ürəklə, fəxrlə deyə bilərəm ki, Kəlbəcər əhalisinin
uşağından tutmuş onu tanıyan da indi lap körpə nəsil demirəm. Hansından Vidadi müəllim haqqında soruşsalar, o öz gözəl fikirlərini söyləyəcəkdi. Biz həmişə heylə eşitmişik. O xalqa da mən öz minnətdarlığımı bildirirəm Kəlbəcər əhalisinə. Onlar qonaqpərvərdilər, çox səmimi insanlardılar. Atam haqqında danışmaq mənim üçün həm böyük şərəfdir, həm bir məsuliyyətdir. Atam ömrünün demək olar ki, böyük bir hissəsini Kəlbəcərə həsr eləyib, Kəlbəcərdə yaşayıb, işləyib. Biz də Kəlbəcərə bağlı olmuşuq. Mən anadan olandan Kəlbəcər işğal olan günə qədər Kəlbəcərdə yaşamışam. Kəlbəcər mənim üçün çox doğmadır, çox əzizdir. Uşaqlığım Kəlbəcərdə keçib, ömrümün belə deyək, ən belə xoşbəxt çağları, anları, qayğısız, yəni heç bir fikirsiz, dərtsiz, qəmsiz günləri hamısı Kəlbəcərdə olub. Kəlbəcər həqiqətən mənim üçün çox doğmadır. Və o cümlədən də atam üçün çox doğma olub, əziz olub və elə bu doğmalıq da bizim bugün Kəlbəcəri bu qədər sevməyimiz bizə atamdan keçib. Atamı elə, yəni, bəlkə də hələ indiyənə qədər çox Kəlbəcərli var ki, elə Kəlbəcərli kimi tanıyırdı. Biz də elə demək olar ki, atamızı elə Kəlbəcərli kimi bilirdik uşaq vaxtı. Sonradan bilmişdik ki, biz böyüdükcə, daha belə həyatı başa düşdükcə, biz əslən Goranboyada olmuşuq, Goranboydanıq. Amma atam o vaxtı təyinatla institut bitəndən sonra Kəlbəcərə gedib, müəllim kimi təyinat alıb və orada iş fəaliyyətinə, əmək fəaliyyətinə başlayıb. Mən bugün də hansısa bir məclisdə olanda, Kəlbəcərlər görəndə, xeyirdə, şərdə, ya hardasa bir yerdə hamı atam haqqında o qədər belə ürəklə danışır, onun belə xatirəsini əziz tuturlar. Həqiqətən o mənə çox belə böyük bir qürur verir. Yəni, heç kimdən mən indiyənə qədər belə eşitməmişəm də, yəni ki, ya mənim yanımda, ya ümumiyyətlə də hardasa da atam haqqında nəsə bir, mən pis deməyək, belədən nəsə bir narazı kimi olan bir adam hələ görməmişəm mən. Yəni, bu qədər hörməti qazanmaq da çox böyük məsuliyyət olub, çox yəqin ki, asan olmayıb bunu qazanmaq. Yəni, amma atam onu qazanıb da. Yəni, mən də belə bir kişinin oğlu olmağı ilə fəxr edirəm. Mən Vidadi Məhərrəmovu ilk dəfə bizim dostumuz və qudamız Həşim müəllimgilin evində tanımışam. O vaxtda Vidadi müəllim təyinatla Şurtan kəndinə müəllim gəlmişdi və Həşim müəllimgilin evində qalırdı. İlk dəfə mən Həşim müəllimgildə görmüşəm və bir neçə dəfə görüşəndən sonra bizim ünsiyyətimiz oradan yaranmışdı. Və sonradan Vidadi müəllim orada həmin kəndin, Şurtan kəndinin Sovet sədri işlədi. Sovet sədri işləyən vaxtı mən artıq rayon icra komitəsində işləyirdim. Bizim münasibətlərimiz daha çox olurdu. Bir-birimizlə tez-tez görüşürdük. Və Vidadi müəllimdən soruşanda sən haralısın, onun həmişə xətrinə dəyirdi. Deyirdi, mən haral ola bilərəm, mən Kəlbəcərliyəm. Və özü də konkret deyirdi ki, mən Kəlbəcərin Şurtan kəndindənəm. Biz də bu zarafata biraz gülürdük və dünyasını dəyişən günə qədər o həmişə deyirdi ki, mən Kəlbəcərliyəm. Və ondan soruşanda haralısın, onun xətrinə dəyirdi, deyirdi, mən haralıyım, Kəlbəcərliyəm. Və Kəlbəcərlərin əksəriyyəti də onu Kəlbəcər şəhər sakini kimi tanıyırdılar. Və sonra Vidadi müəllim şəhər sovetində işləyəndə yenə işlədiyi müddətdə şəhər, qəsəbə nümayəndəliklərinin, əhalinin dərin hörmətini qazanmışdı. Və o qədər səmimi, o qədər mehriban idi ki, onun yanına girən adam hiss eləmirdi ki, Sovet sədrinin otağına girir, məsul bir şəxsin otağına girir və o qədər səmimi və mehriban idi. Və Vidadi müəllim şəhər sovetində işləyəndən sonra partişkolya, belə deyək də, partiya məktəbinə oxumağa getdi. Həmin müddətdən bir il sonra Yunusov Nizamidə partiya məktəbinə getdim. Mən də rayon icra komitəsində işlədiyimə görə plan komissiyasında ixtisasçı işləyirdim və mənim müvəqqəti olaraq plan komissiyasının sədri və eləcə də rayon icra komitəsinin sədrinin müavini vəzifəsini mənə həvalə eləmişlər.
Oxuduğum müddətdə biz Bakıda görüşürdük və nəhayət elə oldu ki, Vidadi müəllim parti şkolanı qutardı, partiya məktəbini qutardı, təyinatla Kəlbəcərə gələsi oldu. Biz onunla görüşəndə mən soruşdum ki, burada təyinat varmı, səni hara göndəriblər, necə göndəriblər? Dedi ki, məni rayon partiya komitəsinə göndəriblər, amma məni raykoya sədr göndərmək istəyirlər. Və bizim o qədər səmimi, mehriban dostluğumuz vardı ki, mən ona dedim ki, sən partiya məktəbini ona görə qutarmısan ki, raykoya sədr gedəsən, bəs rayko kirli yerdir, orada ləkələnə bilərsən, plan eləyərsən. Dedi ki, bəs boş yer yoxdur, mən neyim? Bizim o qədər səmimi dostluğumuz, münasibətimiz vardı ki, mən dedim ki, mən əvəz etməklə işləyirəm burada. Sən çalış, gəl icra komitəsinə, plan komissiyasının sədri. Yəqin ki, Vidadi müəllimlə mənim aramda olan söhbəti, o vaxtki söhbəti ailəsi də bilərdi, uşaqları da bilərdi və çox təkid mən Vidadi müəllimə elədim ki, sən icra komitəsinə gəl. Çünki həmin vaxtı mənim orada qalıb işləmək şansım vardı. Mən rayon şəhər sovetinin deputatı seçmişdilər. Mən rayon Sovet Kapek partiya komitəsinə qəbul olmuşdum. Yəni mənim şansım var idi ki, mən orada qalam işləyəm. Amma Vidadi müəllimlə mənim olan münsiyyətimə, səmimiyyətimə görə mən ona təklif elədim ki, sən hökmən çalış, bura gəl. İcra komitəsinin plan komissiyasına. Dedi, bəs sən yenirsən? Dedim, mən səninlə bir yerdə işləyəcəm. Və nəhayət elə oldu ki, bir aydan sonra mən iş yerimi dəyişəsi oldum. Mən keçdim Aqropromda, Maliyyə İdarəsinin rəisi. Mənə dedi ki, bəs sən məni gətirdim ki, burada tək qoyasan. Dedim, narahat olma, biz qonşu otaqlarda otururuq, bir-birimizə köməyimizdəyik. Bütün bunları deməklə onu demək istəyirəm ki, Vidadi müəllimlə mənim belə səmimi münasibətimiz olub. O tək mənlə yox, rayon ictimaiyyətinin hamısı ilə bu münasibətdə idi. Mənim xəyalıma gəlmir ki, kimsə ondan nainci olar, kimsə ondan küsər. Kəlbəcərdə atamla bağlı belə maraqlı olan hadisələrdən birini demək istəyirəm. Bu belə də vəziyyətin o vaxtı belə pis vaxtı idi, ancaq Murov yolu ilə gediş-gəliş var idi. Qar, qış, Murov yolda qar yağanda, qışda ümumiyyətlə keçilməz olurdu. Yəni yeganə yol idi ki, yəni Kəlbəcərin digər rayonlarla əlaqəsi üçün. O yolun gündəlik o yolda iş getməsəydi, yəni bağlanırdı. Mümkün değildi. Yəni bir gün, 2 gün orada iş olmasaydı, iş getməsəydi, keçmək mümkün olmazdı. Ona görə mən o yol, ancaq o yolla Kəlbəcərlərin gediş-gəliş olan vaxtı atam demək olar ki, ancaq elə Murov yolunda olurdu. Səhər çıxırdı, gecə gəlirdi. Biz demək olar ki, səhər atamı görmürdük evdə. Bir dəfə yadımdadır, atam 2-3 gündə evə gəlmir. Axırda belə o vaxtın belə əlaqə indiki kimi deyildi də, çətin idi. Anam göndərdi ki, ay oğul, get icra hakimiyyətinə, evdən gör, nəsə bir xəbər ya nəsə də, yəni qorxur, pis vaxtı, hər şey ola bilər. Gəldim daha doğrusu icra hakimiyyətinə, orada belə mərkəzləşmiş rabitə sistemi var idi. Bunların atam gündə maşınında rasiya belə deyək var idi. Ondan əlaqə saxlayırdılar. O vaxtı Allah rəhmət eləsin, Akif əmi idi atamın sürücüsü. Oradan nəsə danışdılar, oradan millinin üstündə nəsə belə qışqa vardı, orayla əlaqə saxlayırdılar. Onlar Murovla əlaqə saxlayırdılar. Belə məlum oldu ki, tar gəlib, maşınlar qalıb, tarın altında qalıb neçə gün. Sonra nəsə danışdılar, xəbər eləyib, yəni biz səsini eşitmədik, amma dedi ki, oradan danışan dedi ki, bugün axşam qayıdacaqlar evə, gələcək evə, gedin, narahat olmayın. Yəni belə, həqiqətən o Murov yolunun da həm açıq qalmasında, həmişə o Kəlbəcərlərin əhalində belə rahat gediş-gəlişində çox əziyyət olub. Yəni Murov yolunun açılmasında, yaradılmasında əziyyəti olanlara da Allah ölənlərə rəhmət eləsin, qalanların canını sağ eləsin. Amma atamın da əziyyəti çox olub o yolun işlənməsində, açıq qalmasında. O Kəlbəcər üçün də xilas yolu idi. Yəni işğal zamanı ancaq o yoldan gələ bildik. Babam
çox fərqli insan idi belə. Bütün 7 nəvənin içində hamımızı ayrı-ayrı sevərdi. Heç birimizi bir-birimizdən ayırmazdı. Elə tanıdığı insanların da qəlbində babamın yeri xüsusi idi. Əli açıq, hamıya mehriban, gülərüz davranardı. Allah rəhmət eləsin. Bir insan rəhmətə gedəndən sonra da hələ də hər kəs onun xeyirxahlığından, gözəl qəlbindən danışırsa, deməli bu insan həyatda bir şeylər əldə edib. Görən boylu olduğuma baxmayaraq, babamın işlədiyi, yaşadığı ərazilərə, Kəlbəcərə gedib oranı gəzmişəm. Gözəl təbiətinə baxmışam. Babam tələbə adı qazanmağımı görməyi çox istərdi. Hətta bunun müqabilində mənə maşında söz vermişdi, amma heyf ki, yüksək balla universitetə qəbul olmağımı görə bilmədi. Bir daha Allah rəhmət eləsin, məkanı cənnət olsun. Vidadi müəllimin ilk gəlişi bizim Şurdan kəndinə mənim bugünkü kimi yadımdadır. O vaxt mənim uşaqlıq devrimidir. Gəlib bizim kənddə ilk dəfə avtobusdan düşüb bizim kəndə gələndə onun ilk veşlərinə köməkçi bizim məktəb şagirdlərimiz olub. O cümlədən biri mən. O mənim doğma, yəni əmim oğlu Həsənov Sultan Səfiyaroğlu'nun evində yaşayıb. Sırabı müəllim kimi ilk fəaliyyətim bizim kənddən başladı. Bir neçə il işləyəndən sonra hərbi xidmətə yola düşdü bizim kənddən. Qayıdıb gələndə də yenə də arada bir fasilə, bir il təxmini olardı, bir il müddətinə fasilə verdi bizim kənddə. Yəni müəllim kimi fəaliyyət göstərmədi. Amma sonradan yenə bizim kənddə fəaliyyətə başladı, əmək fəaliyyətinə müəllim kimi. Amma indi Sırabı müəllim yox, bir məktəb direktoru kimi fəaliyyətə başladı. O cümlədən də mənim müəllim olub, kimya, biologiya müəllimimiz işləyib. Çox gözəl həm müəllim kimi, həm də bir kənddə yaşayan devri kimi özün elə bil o kəndin bir doğması kimi aparıb. Bir neçə il məktəb direktoru işləyəndən sonra daha da onun əməyinə rayonda və yaxud kənddə hamı qiymət verməyə başladı. Gördülər ki, çalışqan bir kadrdır. Çəkdilər, Şurtan kənd Sovetliyinə sədr qoydular. Bir neçə ildə bizim Sovetlikdə Sovet sədri işlədi. Yenə də onun fəaliyyətinə baxdılar, gördülər ki, həqiqətən o devrin, o zamanın baxanda gənc kadr, əmək fəaliyyətdə günü-gündən yaxşı. Ondan sonra da Kəlbəcər rayon şəhər Sovetinə sədr qoydular. Kəlbəcərin işğalı dövründən sonra Vidadi Məhərrəmov, Xəlil Rüstəmov, mən üçümüzün də icra hakimiyyətinə təyinatımız eyni vaxt oldu və bizim üçümüz eyni zamanda prezident aparatına göndərildik. Vidadi müəllim birinci mavin, Xəlil Rüstəmov sosial humanitar sahə üzrə mavin, mən isə sosial-iqtisadi sahələr üzrə mavin təyin olunduq. Və biz belə bir neçə il işlədik və o illər idi ki, artıq Kəlbəcərin işğalı baş vermişdi. İşğaldan bir neçə ay keçmişdi. Rayon ictimaiyyətinin vəziyyəti ağır idi. Onları qarşılamaq, onların problemlərini həll eləmək bilavasitə icra komitəsinin, icra hakimiyyətinin işçilərinin üzərinə düşürdü və Vidadi müəllim birinci mavin kimi bu məsuliyyət daha çox onun üzərinə düşürdü. Və mən onu bilirəm ki, biz əhali ilə görüşməyə gedəndə, ayrı-ayrılıqda görüşlərə gedəndə və yaxud da ki, vətəndaşların qəbulunda heç kim ondan narazı qalmamışdı və heç kim onun, həmişə onun xoş xatirələri, xoş sözləri eşidirdik. Vidadi müəllim belə bir insan olubdu. Allah ona rəhmət eləsin. Çox səmimi, çox mehriban, həm də işgüzar bir yoldaş idi. Qaşınlıqdan sonra əhalinin məskunlaşmasında, yerləşdirilməsində, görüşlərin keçirilməsində onun əvəzsiz xidmətləri vardı. Və nəhayət elə oldu ki, 2006-cı ildə biz Vidadi müəllim, mən də
iş yerlərimizi dəyişəsi olduq. Buna baxmayaraq, iş yerlərimizi dəyişməsinə baxmayaraq biz tez-tez görüşürdük. Və görüşlərimizdə də həmişə o Kəlbəcərlərə qarşı rəğbətini bildirirdi, Kəlbəcərlərə qarşı sevgisini bildirirdi. Mən yenə deyirəm, onu Kəlbəcərdə çoxu bilmirdi ki, o Goranboyludur, yoxsa Kəlbəcərlidir. Və həmişə özünü Kəlbəcərli kimi hiss eləyirdi və Kəlbəcərli kimi də Kəlbəcərlilərə hamımızdan artıq xidmət göstərirdi. Allah ona rəhmət eləsin. Qəbri nurla da olsun. Allah rəhmət eləsin. Vidadi müəllim çox gözəl insanıdır, ziyalıydı, yaxşı yoldaşıdır, yaxşı dövlət qaydına qalanıdır. Vidadi müəllimlə mən Kəlbəcərdəykən, Kəlbəcərdə Vidadi müəllim işləyəndən Şurtan məktəbində direktor olandan tanıyıram. Vidadi müəllimlə çox mehriban ünsiyyətimiz olub, dostluğumuz olub. Vidadi müəllimlə qarşılaşanda elə bilirim ki, Vidadi müəllimin arxası ilə bir xeyirxah ordu gəlir. Elə bir insanıdır, ondan elə zövq alırdın. Vidadi müəllimlə bəylərin xasiyyəti, xüsusiyyəti eyni idi. Təmənnasız, xalqına, dövlətinə xidmət eləyən, heç kimi paxıllığın çəkməyən, hər ikisi də bir insandır. Hər ikisi xeyirxah insanıdır. Mənim qardaşım İmdad mənim rəhmətə gedəndə, bax, burada Gülüstanda evi var. Orada Vidadi müəllimlə mən saat yarım, 2 saat o mağarın çöldə qabağında söhbət elədik. O Kəlbəcərli olmadı ki, gəlib Vidadi müəllimlə görüşüb, öpüşüb getməyə. Amma elə icra başçısı var, heç o Kəlbəcər onun səmtinə getmir. Vidadi müəllim belə insan olub. Kəlbəcərin hər yeri onun xoşuna gəlirdi, hər yeri. Elə bilir ki, Kəlbəcərdən çox Kəlbəcəri sevirdi bu adam. Hələ biz zarafat eləyirdi ki, Vidadi müəllim, sən Şurtanlısan. O da onun xoşuna gəlirdi. İlk dəfə gəlib orada işləyirdi. Vidadi Məhərrəmov haqqında mənim danışdığımdan əlavə bütün Kəlbəcər xalqı Vidadi müəllim yaxşı tanıyır. Çox sadə insan, insanpərvər, təbiət sevən, xalqını sevən bir şəxs idi. O, əvvəlki iş fəaliyyətini mən elə bilirəm ki, Kəlbəcərli hamısı bilir, siz də bilirsiniz, bəlkə də çəkmişsiniz. Ancaq mən bir epizodu danışım. Qaçqınlıq devri 93-cü ilin mart ayında Xalq Cəbhəsinin hakimiyyət devrində gəlmişdi. Mən də Yanşaqda sədr işləyirdim Xalq Cəbhəsindən qabaq. Belə oldu ki, Vidadi Məhərrəmovu öz vəzifəsindən Xalq Cəbhəsi uzaqlaşdırdı. Yol idarəsinə müdir göndərdilər. Mirov yolu bizim kəndin, Yanşaq kəndinin ərazisi olduğu üçün mən tez-tez bütün əraziləri gəzirdim. Mart ayının 30-u günü Kəlbəcər xalqı hiss elədi ki, mərkəzdən kömək yoxdur, erməni hücuma keçib, hətta hərbiçi belə arasına təlatüm vardı, xalq qaçırdı. Mən gəldim Meydan çayına, Meydan çayında çətin bir toçka vardı, ora həmişə palçıqlıq olurdu, yaz başı olduğuna görə havalar istilənmişdi. Həmən yerin buzu əriyib, o yer dərin bir 200 metr yer palçıqlıqdır. Kolon dirənmişdi orada. Mən maşını saxladım, piyada gəldim ki, rayon rəhbərçiliyindən heç kim yoxdur. Bir nəfər də yoxdur. Yalnız Vidadi Məhərrəmov yanında bir traktor, sepli traktor GT75-dən yolu kürüyür, həm də ilişib qalan maşınları çəkdirirdi. Bax, mən o kişini onda elə gördüm. Dəqiq bilirəm ki, o adamın uzun iş fəaliyyəti, təyinatla getdiyi vaxtdan 93-cü ilə qədər uzun bir vaxt geçmişdi. Onun gözəl dövlət tərəfindən ev verilmişdi. Orada yaşayırdı. Bir dənə də olsun o qazancından qaçqın kimi, qaçmaq məqsədi üçün o ev əşyasını da hətta aparmamışdı. Son məqama kimi Vidadi Məhərrəmov ev əşyalarıdır, evini tərk etdi. Uşaqları haqqında məlumatım yox idi ki, uşaq nə cür getdi. Amma özü son toçkuya qədər Mirov yolunda çalışdı və xalqın yola salınmasında fəal iştirak elədi. Mən onu deyə bilərəm. Bu qədər fədakar insanı yaddan çıxartmaq mümkün deyil.
Sonra gəldi, elə ki oldu ki, Kəlbəcər Qaçqın gəldi, burada sonradan icra başçısı oldu. Mənim onunla ünsiyyətim oldu. Çox gözəl bir insan idi. Mənim həyat şərətimdən maraqlandı və şad oldu ki, mən də öz uşaqlarımı məktəbə qoymuşam, oxuduram. Bax, belə bir insan idi. Məhrəmov haqqında danışmaq günlərlə danışaram. Amma bunu xalq danışıbdır, hamı bilir, təkrar eləmək artıqdandır. Mən Vidadə Məhrəmovu elə tanıyıram. Və son məqamda da o Kəlbəcərlinin lap axırın Toskasına qədər Kəlbəcərdə oldu və Kəlbəcəriyə kömək elədi. Vidadə müəllim orada işləyəndə rəhmətli Aşıq Şəmşir dururdu. Güllü nənə də dururdu. O da o rayonun ağsaqqallarından biri idi. O ailə ilə Vidadə müəllim çox yaxın oldular, mehriban oldular. O rəhmətli Aşıq Şəmşirdən, o Güllü nənənin mehribançılığından, deyir, mən nə vaxt o evə əyək qoyanda, deyirdi ki, Qəmbər, oğlum gəlib. Bax, Vidadiyə o münasibəti bəsləyirdi. Biz, Vidadə həmişə deyirdi ki, rəhmətli sağlığında, Kəlbəcər qaydanda birinci mən qaydacam ora. O doğrudan da elə olmuşdu Kəlbəcərli. Biz ona deyirdik Kəlbəcərlilərə birdən dana, axı onlar ikiz qardaş idi, bir-birinə çox bənziyirdilər də, seçmək mümkün deyildi. Kəlbəcərlilərlə elə çox rastlaşırdılar, hamısı səhv salırdı ki, bəs Vidadə müəllim bu birisinin adı Nofəl idi. And içirdi, aman eləyirdi. Deməli, harada təsadüfən görürdülər, Vidadədən əl çəkmirdilər. O cəmaatın əsasən mehribançılığı, qonaqpərvərliyi, özü də ki, dediyim kimi də, onu biz heç vaxtı ora ki addım qoymuşdu, o gündən o olmuşdu elə Kəlbəcərli. Kəlbəcər də onu öz qoynuna almışdı, öz balası kimi. Neçə il ki bizim kənddə işlədi, o bizim elə təsəvvür elə ki, bir qardaş kimi, bir ailənin üzvü kimi. O cümlədən də mənim qardaşımla eyni məktəbdə, eyni kollektivdə işləyirdi. Onun çox gözəl təsəvvüratları var mənim qəlbimdə, bizim qəlbimizdə, bizim kəndimizdə. Təsəvvür eləniz ki, bizim kəndin ən doğma sakinlərindən biri idi. Kəndimizin xeyrində, şərində, bütün hər bir işində fəal iştirak eləyərdi. Hətta bizim kəndin körpüsünün çalınmasında, bizim kəndin körpüsünün tağlar, qollar tikilmişdi, amma körpünün üstünə hələ körpü salınmamışdı. Ayaq körpüsü idi bizdə. Kəndin köməyi ilə, kənd cəmaatının köməyi ilə Vidadə müəllimin rəhbərçiliyi altında bizim körpünün də üstünün dəmirləri salındı. Vidadə müəllim bir müəllim kimi, bizim kənddə bir rəhbər kimi həmişə mənim qəlbimdə, mənim xatirimdə bir yaxşı müəllim, yaxşı kəndçi, yaxşı dövlətinə, millətinə sədaqətli bir rəhbər kimi yadda qalır. Məhrəmov Vidadə Kəlbəcərə ilk gəlişi 79-80-ci illər dövründə olubdur. Bunda həqiqətən də onun yaşadığı mülk bizim ata torpağımız olub. Atamgilə gəlibdi, atamgildə yaşayıb ailəlikcə. O təyinatla müəllim gəlmişdi. Sonradakı müəyyən öz peşəkar xüsusiyyətlərinə görə, sevilməyinə görə xalq tərəfindən, Kəlbəcər xalqı tərəfindən onun müəyyən irəliləyiş, vəzifə yüksəlişləri oldu. Sovet sədri oldu, şəhər soveti oldu, plan şöbəsində işlədi. Sonradan icra hakimiyyətinə mavin keçdi. Mavinlikdən də onun son vəzifəsi o icra başçısı işlədi müəyyən dövrlər. Çox səmimi insan idi, çox həqiqətən də mehriban, yoldaşlığı, ünsiyyəti, xalqa olan onun münasibəti daha doğrusu kənardan hiss olunurdu ki, bu özü təyinatla gələn bir şəxs gəlib Kəlbəcərdə özünü elə bir ünsiyyət qurub, elə bir özü ilə səmimiyyət yaradıbdı ki, cəmaat bunu heç gəlmə və yaxud da ki, bir təyinatla işləyən adam kimi bilmir. Bunu ağsaqqal səviyyəsində görürdülər. Onun doğrudan gözəl həyat yoldaşı da
səmimi olmuşdu Səyara müəllimə. Allah onun canına sağlıq versin. 3 övladı olubdu. O 3 övlad mənim ata evimdə müəyyən dövrə kimi böyüyüblər, təhsil alıblar. Onların həyatları çox maraqlı olubdu. Xalq arasında sevilən adamlar olubdu. Xeyirdə, şərdə o qədər səmimi iştirak eləyiblər ki, bunların iştirakı onları Kəlbəcərli olub-olmadığını heç sübut eləyə bilmir ki, həqiqətən də bu yerli adam olub, Kəlbəcərli olubdu. Mən Cəfərov Natiq Salmanoğlu, Vidadi Məhərrəmovla uzun müddət, hardasa bir 20 ildən artıq bərabər bir yerdə işləmişik. Vidadi müəllimin çox gözəl yoldaşlığı və əhaliyə olan hörməti bu dəqiqədə xalq içində seçilir. Deməli, Vidadi Məhərrəmovla getmişik Şəmkir Kürd qəsəbəsinə cəmaatla görüşə. Cəmaatla görüşdük, elədik. Bizdə polis rəisi hamı gedəndə bir yerə görüşə. Polis rəisidir, prokurordur, məhkəmədir, icra başçısının müavinləridir. Hər kəslə gedirik, cəmaatla görüşə. Bir günlər bir maraqlı əhvalat oldu ki, Vidadi müəllimlə Kür qəsəbəsindən çıxdıq. Bizdə birinci müavin vardı, Aqil müəllim. Aqil müəllim oturdu, bizdə maşında qabaqda. Polis rəisi Vidadi müəllimlə geridə oturdu. Bu Kür qəsəbəsindən Şəmkir postu hardasa təxmini olardı bir 7 dəqiqəyə çatdım ora. Birdən Aqil müəllim qalxdı ki, ay Vidadi müəllim dedi, nədir? Aqil müəllim dedi ki, bu uçur. Ay, hara uçur? Dedi, bu uçur, 250-ni adlayıb. Nə tez çatdı bir Şəmkir posta. Vidadi müəllim qalxdı, həmişə hər kəsinə zarafatı var idi ki, Natiq 120-dən yuxarı sürə bilmir. Sənin gözün səhv gör, Vaqif müəllim. 250 ola bilməz. Dedi, yox, oradan çıxdığımız nədir ki, biz Şəmkir postu keçmişik də. Vidadi müəllimlə elə gülməli əhvalatlarımız çox olurdu, həddindən artıq. Böyük qardaşımla Kəlbəcərə getmişik. Vidadi müəllim harda qalır bilmirik. Bunu gətiriblər şəhər sovetinə sədr. Kəlbəcər rayonunun içərisinə daxil olduq. Küçədə bir nəfər yoldaş gedirdi. Bundan soruşduq ki, Vidadi müəllim tanıyırsanmı? Bilmirsən harda olur? Dedi ki, Vidadi müəllim bizdə olur. Bizim oturdu maşına, gətirdi evinə, rəhmətli böyük qardaşımla, Rəfaillə. Baxırıq ki, axı Vidadi müəllimin uşaqları burada yox, yoldaşı yox. Biraz keçdi ki, narahat olmayın. Adam yollamışam, Vidadi müəllim də işlədi, yoldaşı da bilirsiniz də müəllimədir, dəstədir. Sonra biz bu Vidadi müəllimi gətirər, Vidadi müəllim bizi burada görən dedə, burada nə gəzirsiniz? Dedim ki, nətər bəs? O da olar İbrahim müəllim. Oradakı o bizi evinə aparan. Bax, o səmimiyyəti deyirəm ki, biz bir kəlmə soruşmaqla, Akasiya Vidadi müəllim orada olmur. Bu, Vidadi müəllimə olan hörmətə görə, o qayğıya görə bizi orada qonaq eləmişdi. Vidadi müəllimin düzdür, xatirəli işləri, xatirəli yoldaşlığı həddən artıq çoxdur. Qardaşım Vahid onun həkimi olurdu. Ona həmişə həkim deyirdi. Bir balaca başı ağrıyanda Vahidi çağırırdı ki, bizim evdə yaşayan döyür. Həkimim, gəl görək, nə buyurursan, başım ağrıyır və yaxud da özüm pis eləyirəm. Belə şeylər vardı. Qardaşım Tofiq idi, ondan səmimi işləmişdi. Şirin Sadıqov postun rəisi idi, səmimi ünsiyyətlər var idi. Mən də ki, o fondda işləyirdim. Bahadır müəllim musiqi müəllimi idi, Sadiq müəllim musiqi müəllimi idi. Yəni, bizim ailədə hamı o ailə ilə səmimi münasibət var idi, səmimi yoldaşlıq yox idi. Qohum heç qohumdan o qədər səmimiyyət qura bilmir. O cəhətdən mən yenə də deyirəm, Vidadi müəllimin öz yaşına, yaş həddinə baxmayaraq rəhmətə tez getdi. Allah ona qəni-qəni rəhmət eləsin, övladlarının, nəvələrin canı sağ olsun və Səyara müəllimiyə də mən bir daha minnətdarlıq eləyirəm ki, gözəl ana olub, gözəl qaynana olub və övladları da yaxşı adları, sanları var. Bir daha Allah onlara can sağlığı versin, Vidadi müəllimə Allahdan rəhmət diləyirəm.
O vaxtı burada təsərrüfat rəhbəri işləyirdim. Biz buradan məsləhətləşdik ki, deməli, Kəlbəcərə yardım aparaq. Bir 10 kamaz yük apardıq, daha doğrusu taxıl apardıq, rayondan təşkil olundu. Biz getdik ora. Gecə saat 4-də biz Çerez-Laçın getdik. Ağdərə yolu bağlı idi. Nəysə, gecə saat 4-də Vidadi müəllim gəldi, evə çıxdı. Bu hadisələrin çox bir pis vaxtı idi. Gecə söhbət eləyəndə açıq səmimi deyirəm. Dedim ki, bu maşınlarla gəlmişik, yükü də boşaltmışıq. Bəlkə bu evdəki aynı oyundan biraz aparaq da, indi cəmaat bəziləri çıxardır. Dedi ki, mən bu çörəyi Kəlbəcərdə qazanmışam. Kəlbəcərlilər oradan pəncərədən baxır. Sən nə ağlına gələni danışırsan? Nə yük çıxartmaq, nə veş çıxartmaq, belə şey qətiyyən ola bilməz. Sonrasında bilirsiniz də, bu hakimiyyət ki dəyişdi, cəbhə hakimiyyətə gələndə Vidadi müəllimi rais balkonluqdan azad elədilər. Onu götürdülər, Mirov yoluna yol idarəsinin rəhbəri qoydular. Hətta o yolun çəkilişinə o rəhbərlik bugünkü kimi yadımdadır ki, Vidadi müəllim deyirdi ki, narazılıq eləyirlər, bizim yolumuza nə olubdur, erməni kimdir, nə bilim nədir. O yolunla, Mirov yolunun açılışını o vaxtı bütün Kəlbəcərlilər bilir. O yolun açılışını Vidadi müəllim ora rəhbərlik eləyirdi. İndi onun orada işləyən o traktoristləri də durur, onlar da təsdiq eləyə bilər. Həmin o devirdəki Kəlbəcər çıxan günü Vidadi müəllim olubdu Mirov yolunda. Xəbər gəlib ki, bütün əhali çıxır. Deyirlər, çıxmalısınız. Onda Vidadi müəllim hətta özü getməyib. Sürücüyə tapşırıb ki, get öz aləmində bizim uşaqları da götür gəlginə. Vidadi müəllim deməli oradan bir dənə 30 neçə il orada işləmişdi. O evində nəyi var idi, hamısı orada qaldı. O yolu, o Kəlbəcər əhalisini hər şeydən üstün tutdu və onu da düz elədi. Bugün onu Kəlbəcərlilər də hamısı qiymətləndirir. Həmin yol açılışını, həmin yolun açılışında Vidadi müəllimin çox böyük əziyyəti olubdu. Bir günləri o keçmiş vaxtlarda da dərsə gəlməyən uşaqları bir gün mənə dedi ki, gedək, gəlməyən uşaqların valideynləri ilə bir söhbət aparacağım. Getdik bizim başyurtana, kimlər ki, dərsə gəlmir, hansı şagird ki, dərsə gəlmir, valideynlərlə görüşüb, söhbət eləyəndən sonra kənddən çıxırdıq. Bizim kənddə də o devirdə Ramazan adında Allah rəhmət eləsin bir kişi vardı. Gördü biz bir kənddən çıxırıq və gəlirik. Evə dəvət elədi ki, qonağımız olun. Vidadi müəllim də etiraz eləmədi, getdik, qonaqlar olduq. Sürpə açıldı, çörək yemək vaxtı gələndə Vidadi müəllim dedi ki, yəni iştahım getmir, ac deyiləm də. Bu kişinin ürəyinə yatmadı, bunun çörək yeməyi buna yaxşı, xoş təsir bağışlamadı. Kişi ant verdi ki, kişinin də indi yəqin ki, qardaşı olub və əzizi olub. Gördü ki, bu çörək yemir. Vidadi müəllim ant verdi ki, sən qurbanı gör, bu çörəyi kəsməmiş getmə. Vidadi müəllim bir tikə çörəkdən götürür, dadır. Görür ki, yemir də. İkinci dəfə də ant verdi. Uzun sözün gödəyi həmin an, həmin moment. Vidadi müəllimin beynində elə o qurban, o ant məsələsi, o yemək məsələsi daim onun elə bil ki, yaddaşına həkk olundu. Birdən görürdün zarafat çağ, kənddə taytuşlarına da. Bir də baxırdın, sən qurbanı görür, filan iş belə oldu. Onun elə bil o, bax, icra hakimiyyəti işləyəndə də. Birdən görürdün bizlə ki, görüşüb eləyəndə də hərdən bir söz arası o zarafatı bizə eləyirdi. Əmim oğlugildə o yenə qalırdı da o ərəfələrdə. Bax, bizim ailəmizdə, bizim evimizdə, yazda əkin vaxtı gələndə, qardaşım Həsənov Köçəri müəllimlə. Yəni, bizlə o qədər yaxınıdır ki, mən deyə bilərəm ki, and olsun bizi yaradana bir qardaş, bir yaxın kəndçi kimi, dost kimi.
Vidadi müəllim Allah rəhmət eləsin. İcra hakimiyyəti işləyən vaxtı bizim Şurtan cəmaatına çox böyük hörmət olub. Biz qəbuluna gedərkən də bizə ən birinci qəbul eləyərdi bir kəndçi kimi. Satmayan işlərimizi məsəl üçün kömək edib düzəldərdi. Yəni kəndə qayğısı yaddan çıxartmazdı hörmətin. Bax, belə bir insan kimi mən onu tanıyırdım. İşimiz düşsə də lap hökumətə, haraya düşsə də o kişi öz borcundan çıxıb bizə köməkdarlığını göstərmişdi. Kəlbəcərdə də onu Şurtanlı kimi sanıyırdı, həmin adam da Şurtanı öz vətəni kimi sayırdı. Bizi də Şurtanlı kimi qəbul eləmişdi, istəyir rayon olsun bir ziyarlı kimi. Arxamızda da durmuşdu, ta kimi ölənə kimi. 65 min əhalinin xilaskarı sizsiniz. Nicat yolu tapmağının səbəbkarı sizsiniz. 100 il keçsə vərəqlənib oxunduqca tarixlər görəcəklər xilas edən insanları sizsiniz. Qışın günü texnikanı Murovdağa yeridən, yağların arzusunu ürəyində çürüdən, atəş altda bir an belə dayanmadan çürüdən, qardan, buzdan təmizlədən o yolları sizsiniz. Güllə yağdı dolu kimi dönmədiniz gerisiz. Qarşınıza məqsəd qoyub qutardınız elisiz. Qəlbimizdə tutmusunuz əbədəlik yerisiz. Bizimlə bir yaşayan o anları sizsiniz. O günləri unudarmı oxuyan bu sözləri? Tufan qarla doldururdu açdığınız izləri. Yağların pəncəsindən qutarmağa bizləri, dayanmadan yarıb keçən tufanları sizsiniz. Sönməz deyir çətin anda açdınız Murov yolun. Düşmən yaman ağır günə salmışdı elin halın. Hər işdə uğur qazanın, həmişə yüksək olun. Elin hər vaxt sevimlisi, iftixarı sizsiniz. Allah rəhmət eləsin. Allah o yolda əziyyət çəkənlərin, Vidadi müəllimin, cəmi zəhmət olub o cəmaatın oradan xilas olunmasında dünyasını dəyişənlərə rəhmət eləsin, şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin Vidadi müəllimə. Demək olar ki, rəhmətə gedəndən bu günə kimi mən hər həftə olsa da belə gecələr yuxuma tez-tez gəlir. Yəni, Vidadi müəllimi yəqin ki, məni kimi ya hamıya da yaxşı olub, biri də mən olmaqla. Yəqin ki, onu heç kəs unutmaz, Vidadi müəllimin yaxşılıqlarını və hörmətini. Vidadi müəllim rəhmətə getsə də belə hər gün qəlbimizdə yaşayır. Yəni, mən onu hər an hiss eləyirəm. Mənim həm ağsaqqalım idi, həm böyüyümüz idi, həm də nə sözüm, nə sirrim olsaydı, Məhərrəmovun yanına gedərdim, soruşardım ki, Məhərrəmov, bunu nətər eləyim, bu problemlə bağlı. Məhərrəmova suallar verirdim, o da mənə göstəriş verirdi ki, get bunlar elə, get onu elə, bunu səhv eləmirsən. Yəni, Məhərrəmovu unutmaq çox çətindir. Gözəl xatirələri, gözəl ailə canlığı, həmişə qəlbimizdə yaşayır və yaşayacaq da. Xanqəlvənd kəndinin qəhrəman oğullarıdır. Bunlar həm 1-ci Qarabağ döyüşlərində, həm də 2-ci Qarabağ döyüşündə rəhmətə gedənlərdir. Bunların, bu qəhrəmanların içərisində 2 qardaş var ki, onlar bir gündə Ağdərədə o döyüşdə həlak olublar. Bunların, bəli. Siz bilirsiniz ki, bizim kəndimiz hava xətti ilə heç 10 kilometr döyüldü cəbhə xətti ilə. Bu kəndin cəmaatı, həm də bu kəndin qəhrəman oğulları həmişə də ordumuza dəstək olublar. Bax, belə, Allah hamısına rəhmət eləsin. Biz bunların hesabına büyüyün, burada çox sərbəst gəzirik. Allah hamısına rəhmət eləsin.